Son dəqiqə xəbərləri. Şamaxıda turistlər aparan avtobus qəzaya düşüb. Çoxsaylı yaralılar var. Bakı-Şamaxı yolunun Acıdərə adlanan ərazisindən keçən hissəsində ağır yol nəqliyyat hadisəsi baş verib. Üzərində Bakı, Tovuz, Qazaq Qırmızı Körpü yazılmış 90 NL 949 nömrəli nişanlı Mercedes markalı sərnişin avtobusu yoldan çıxaraq dəmir ara kəsməyə çırpılıb. Hadisə zamanı Qəbələdən Bakıya gələn və içərisində 55 sərnişin olduğu avtobusda 6 nəfər xəsarət alıb. Yaralılar Şamaxı rayon mərkəzi xəstəxanasına aparılıb. Həmçinin təcili tibbi yardım stansiyasının həkimləri hadisə yerində ondan çox sərnişinə ilkin yardım göstərilib. Kanalımızın qaynar xəttinə daxil olan görüntüləri sizlərə təqdim edirik.